Biz 11 nəfər həbs olunmuş, o gənclərin yaxınlarıyıq, valideynləriyik, analarıyıq, həyat yoldaşlarıyıq. Yenə məhkəmə prosesidir içəridə. Yenə məhkəmə prosesi biz siz aparırız. Mən İbadova Kəmalə, Qurbanov Samirin həyat yoldaşıyam. Biz 11 nəfər həbs olunmuş, burada Tovuzdan həbs olunmuş gənclərin yaxınlarıyıq, həyat yoldaşlarıyıq, analarıyıq, bacılarıyıq. 2 ildir sürünə-sürünə, zülüm çəkə-çəkə gəlirik, gedirik, eləcə də içəridə saxlanılanlar. Yenə də məhkəmə prosesi təxirə düşdü, deyə, belə təxirə düşmədi. Məhkəmə prosesi var, bizim üçün təxirə düşmüş kimi bir şeydir. Nə məhbus var, nə yaxınlar var, nə özləri üçün yenə daşlara, divarlara məhkəmə edirlər. Fevral ayının 23-də bunlar özlərini məhkəmədə doğradı. Ondan sonra bunlara, siz yəni ki, mətbuatdan yəqin ki, xəbəriniz var. Özlərini doğradıqdan sonra bunlar o birisi həftə ayın 2-sində olan məhkəmədə acılığa girdilər. O gündən acıdılar, yəni acılar, ucu vəziyyətləri ağırdı, içlərində komaya düşənlər var. Mənim yoldaşım orada bu dəqiqə ölüm-qalım savaşı verir. Bütün lazımı orqanlara, bütün lazımı dövlət qurumlarına müraciət eləmişəm. Bütün müraciətlərimiz cavabsız qalıb. Bu necə məhkəmədir? Özləri üçün məhkəmə təşkil edilir, məhkəmi təxirə salırlar. Və burada 11 insanın ölümündən gedir söhbət. Onlara niyə baxmırlar? Nə vaxta qədər yəni ki, bunlar belə qalacaq? Nə vaxta kimi yəni ki, bunlar bu şeylərə laqeyd yanaşacaq? Bütün bunların başında duran, əgər bu 11 nəfər şəxsən mənim yoldaşım ölsə, Səbuh Hüseynov sorumludur. Bunların hamısı keçmiş DTX-nin vaxtında olub, Mədəd Quliyevin vaxtında olub, hamısının başında Mədəd Quliyev dururdu. İndi Mədəd Quliyev də yoxdur. Bunları ittiham aktını tərtib edən heç bir müstəntiq yoxdur, hamısının başına əkiblər, yoxa çıxardıblar. Sübuta yetirilmiş ittiham aktının içində heç bir cinayət işi yoxdur. Yəni necə ola bilər ki, bu necə ola bilər ki, bunlar heç bir şey sübuta yetirilmədiyi təqdirdə bunlar saxlanılsın. Bu necə ola bilər ki, indi də daşlara, divarlara məhkəmə edir, lazımdır. Vəkillər varmı? Yəni, öz tutduğunuz vəkillər də atıyor? Bəli, vəkilimiz var, bəli, var. Dövlət tərəfindən təmin olmuşuz? O, vəkildən imtina eləmişik biz. O deyindir ki, dövlətin kuklası idi, gəlir, oturur, gedirdi. Heç bir şey qarışmırdı, eləmirdi. Dəfələrlə mənim yoldaşım söz haqqalıb, sözün ağzında qoxlar, danışmağa qoymuyublar. Dəfələrlə yerindən qalxıb ki, söz verin, mənim danışım. Onun özün doğrudu, məcbur elədilər. O, doğramamışdan qabaq, Səbuh Hüseynovdan bu söz istəmişdi, sözün ağzında qordu. Heç ümumiyyətcə tanımadığı şahidlər gətirib çıxardıq. Zorla, zorla, necə şahidin boynuna, şahidə dedirtmək istəyir ki, Samir Sadiyev Parisə partladıq, Allah səni bildiyi kimi eləsin. Yəni, bu yeməyə çörək tapmayan insan kimə deyə bilərdi ki, yəni, Harisa partladaq. Yəni, bu partlayıcı haradan alırdı, necə alırdı? Yəni, heç cürə biz bunların nə məhkəmələrindən, nə hakimlərindən qəti bir şəkildə razı deyirik. Ümumiyyətcə, nə məhkəmə istəmirik, nə Səbuh Hüseynov istəmirik. Biz bu 11 dənə gənci azadlıq istəyirik. Müraciətimizdə prezidentə, vice-prezidentə, bir də ki, DTX hal-hazır ki, rəisi Əli Nağıyevə müraciət edirik ki, bu uşaqları açsınlar, buraxsınlar. Yazıqdır onların ailələri də biz də. Yəni, olmaz belə bir şey. Məmmədli babəyin bacısı Məmmədova Yaqut. Getdim Kürdəxanda qardaşımın vəziyyətini gördüm, şok yaşadım. Ayaq üstəcə quruyub. Yəni, bunları heç qeydiyyətə də almırlar. Yalandan deyirlər, qeydiyyətə almışıb. Gəlirlər, bir dənə təzyiqini ölçürlər, gedirlər. Onların da məlumatı yoxdur. Deyir ki, bəs necə olur da? Amma inarsın, nə qədər düşübdür də? Mənə dedi ki, bunu görün, necə eləmək? Mən bildim ki, onları qeydiyyətə almayıb. Vəkil də deyir. Yəni, bunlar haqqında arayış verilmir. İçəridən arayış verilməlidir ki, biz bunları təqdim eləyək ki, bunlar acıdırlar. Boşu-boşuna keçir bunların acılıqları. Heç sağlıqları yerində deyil, həkimə yazdırmalıydılar. Bunlara bir baxan yoxdur mu? Bir baxılsın, belə şey olmaz. Görün, neçə həftə, iki həftədir. Bunlar acıdılar. Ombudsmana müraciət. Bəli, ombudsmana da deymişik. Güya qeydiyyata, onlar güya hər yerə müraciət olunub. Deyirlər ki, güya biz hər gün soruşuruq. Nəyi soruşurlar? Qeydiyyata alınmayan şeyi necə soruşurlar? Yəni, o qardaşımın da sağlığı, eləcə o birisiləri. Ayaq üstə ölüb, mən gördüm, şok yaşadım. Dura bilmirdi qardaşım ayaq üstə, duramırdı. Mən də 11 nəfərin biri kimi, anası kimi mən müraciət edirəm ki, bu orqanlara, bundan sonra nazirlərə, prezidentimizə, bizim bu masum uşaqlarımızın bu dörd divar arasında günahsız masumlar, az
qalmağını inan Allah'a biz daha yüce dözə bilmirik. Uşaqlarımız ayaqda dura bilmir. Xahiş edirəm prezidentimizdən bizim uşaqlarımızın masum uşaqlarımızı buraxsınlar. Nədir ki? Bütün aidiyyatı qurumlar başa düşməlidir ki, Toğuz sərhəd zonasıdır. Bu uşaqlar heç vaxt vətənə xədər xəyanət edə bilməz. Bu uşaqlar heç vaxt terrorla məşğul ola bilməz. Biz daha müraciət eləmədiyimiz, ünvan yoxdur, yer yoxdur. Hara gediriksə, hər yerdə baskı ilə qarşılaşırıq. Hər yerdə. Biz getdik prezident aparatının qəbuluna gedək. Mən heç hər yerdən əlim üzülüb. Mən bir dənə istəyirəm müraciət eləyəm. Qurana əl basıb vətəndaşlarının haqqını müdafiə eləyəcək prezidentimizə. Bircə dənə ona qalıb ümidim. Ki, ay prezident, siz prezident seçiləndə əlinizi konstitusiyanın bərabər müqəddəs Quran kitabımıza bastınız. O Quran kitabına, o Quran kitabını oxumaq, ona qayət eləmək günahdır mı? Günahdırsa, onda niyə əlinizi basırdınız? Nə olar, bizim balalarımız dini tutublar, Allahın yolunu tutublar. Terror yolunu tutmayıblar, bu terroru kim qoyub? Bu qədər cinayət işinin içində gülünç, gülünç ittihamlar var, gülünç. Evindən ağ vərəq tapıldı. Belə ittiham olar mı? Ay cəmaat, ay prezident, müraciət eləyirəm dönə-dönə sizə. Bu hüquqsuz ölkədə, nə olar, bir baxın bu uşaqların vəziyyətinlə, ailə şəraitinlə. Bu uşaqlar görün, nə vaxt artıq pulları olsaydı, bunlar terrordan çox tüfəng alardılar. Bunlar nə ilə terrora dəstək olublar? Hansı terror olub Respublikada? Hansı terror olub bizim ərazidə, Toğuz rayonunda? Hansı terror olub? Kimin burnu qanıyıb? Hansı bina partlayıb? Kimə xəsarət getirilib? Heç kimə. Bu terrorun hardan qoyulub? Bu ittihamlar olmaz. Qurumuş kraska, adı razı stəkanda. Stəkanda, kaçuk stəkanda qurumuş kraska tapmışıq. Bu ittihamlar olmaz, olmaz. Mən gülünç, gülünç şeylər eşitdim. Dünyada bəlkə də eşitməmişik. Bizim o qədər siyasi səbatımız yoxdur. Amma belə qapalı məhkəməni divara mı oxuyurlar bu işləri? Kimə oxuyurlar bu işi? Kim özünü müdafiə edir? Vəkil dövlət tərəfindən tutulan vəkildir. Biz çox gözəl bilirəm ki, həmin vəkillər də dövlətin əksinə gedə bilməz heç vaxt. Dövlət tərəfindən tutulan vəkil neyəcək mənim balama? Neyəcək? Heç bir şey eləməyəcək. Özümüz tutduğumuz vəkil də Azər Nağıyevdir. Azər Nağıyev də bu ittihamla məşğul olanda görəsən məhkəmiyə sual verirmi ki, ay yoldaş məhkəmə, ağ kağızdan terror olmaz. Kraski ilə qurulmuş kraski ilə terror olmaz. Olmaz belə terror. Nə olar bu cinayətlər sübuta yetirilibsə, aparsınlar bizi məhkəmə zalına. Biz valideynlər eşidək öz qulaqlarımızdan. Deyək ki, balamız günahkardır, sübut olundu. Bu necə məhkəmədir? Hər dəfə gələrək çöldə qalır, hər dəfə gizlədir. Nə olar, mən demirəm ki, haqsız iş görülsün, haqqı müdafiə eləyin. Yoldaş prezident, burdan artıq səsim ara çatır. Kimə müraciət eləyim, kimdən kömək istəyim, kimə müraciət eləyim bilmirəm. Hara müraciət eləyirəm, hər yer məni boşda. Əlimdə bu ittiham namı ilə mən gəzə-gəzə qapılan gəzirəm. Ay prezident, bu məhkəmələr haqqı tələb eləmək əvəzində haqqı müdafiə eləyirlər. Nə olursunuz, öz səlahiyyətinizə götürün, öz nəzarətinizə götürün, xahiş eləyirəm sizdən bir ana kimi. Bir ana kimi, mənim balamın üç uşağı var, üç uşağı. Üç uşaq kildir, nə yiyir, nə içir? Maraqlanan yoxdur. Mənim uşağım acdır türmədə. Ac, ac. Bu gündən də başlayacaq sudan da imtina eləyəcəklər bu gündən. Ne olursunuz? İndi bu günlər bizi aldatdılar ki, bizi aldatdılar ki, buradakı məhkəmə prosesində, eləcə də məhbusları aldatdılar ki, bugünkü məhkəmə prosesində məhbuslar da valideynlər də iştirak eləyəcək. Amma nə məhbuslar gətirildi, nə heç bizi qapıdan içəri buraxmadılar. Dəfələrlə müraciətimə baxmayaraq ki, Səbu Hüseynova deyin ki, ailələr iştirak eləsin bu məhkəmədə. Ən azından heç olmaz ona biz deyək ki, bu nədir, bu daşlara, divarlara oxuduğun məhkəmə nədir sənin? Heç qapıdan belə yenə də buraxmadılar. Bunlar artıq 14 gündür acdır. Bir də ki, 11-i də deyir ki, bu məhkəmə prosesindən sonra artıq biz içdiyimiz sudan da imtina eləyəcəyik. 3-4 nəfər artıq koma vəziyyətinə düşübdür. Yəni bu necə? Bir də ki, mən dəfələrlə ambusmana müraciət edirəm, yığıram, deyirəm, gedin yoldaşıma, deyir, ora zəng çalmışıq, maraqlanırlar. Mən nə edirəm sənin ora zəng çalmağını? Sən mənim hüququmu, vətəndaşının hüquqlarını bərpa eləmək üçün
orada oturursan? Məhbusların hüququnu bərpa eləmək üçün orada oturursan? Sən niyə gedib birbaşa məhbusuna, bir dəfə gedib məhbusuna maraqlanıb? Mənim yoldaşımın səsi çıxmır, telefonda o mənlə görüşdə bir həftə bundan qabaqda görüşdə ayaq üstə dura bilmirdi. İndi gör bir həftənin aclığında bunlar necədir? Eləcə də hər biri içlərində o epilepsiya xəstəsi olan uşaq var, dəqiqədə bir orada ölüm qarım savaşı verir. Həm aç, həm epilepsiya xəstəsi. Yəni ki, bizim burada toplaşmaq səbəbimiz birinci növbədə bunların acılığını Azərbaycana və dünyaya bildirməkdir. Qoy lazım orqanlar, prezidentin bundan xəbər olsun. Yəni bilsin ki, bunlar ölüm qarım savaşı verir. 11 gəncin ölümü nə deməkdir? 11 gəncin ölümü nə deməkdir? Mən Əmənova Zavidin anasıyam. Mənim də oğlumu 11 nəfər şəxs kimi, gənc kimi 19-cu ilin 7-ci iyununda evdən gəlib sizə baxışın hamam şəraitində tutub aparıblar. Körpə uşağının yanında, hamamda olarkən. Lüt hamamda olarkən onu cəza veriblər. Onun evindən bir telefon, bir dənə də satdığı malların nişyə dəftərləri. Yumurta sat, toyuq sat, cücə sat. Elə satırdı. Mənim uşağım elə dolanırdı. Gedin bir nəzarət edin Şirvan şəhərinə. Onun qonşularından, ondan sonrasından polislərdə, o məhkə. Görün Cavidin bundan qabır həbsi olunmu, bir günah işi olunmu. Belə-belə mən anıyam. Mən Cavidin anlarsam. Onlar da 11 şəxs kimi Cavid də 11 gündə acdı. Acı aksiyası eləyiblər. Dözə bilmirlər. Bunlar bu ittihama dözə bilmir. Mənim oğlum üstünə qoyulan ittihamlar tamamilə əksdir. Onu məcbur şəkildə yalandır, əksidir onların. Mənim o uşağım o işlərə heç 11 şəxsin heç bir adiyyəti yoxdur. Yalandan dögərək, cəza verərək onlara qol çəkdirirlər. Nə eləyirlərsə ağların başlarına çıxardırlar. Ora yazırlar, sonra da deyirlər ki, gəl buna qol çək. Ondan sonra bunu aldırlar. Belə şey olar, bax bu günləri saat 12-dir. Bax orada məhkəmə gedir. Ay cəmat, ay xalqım, ay bax. Orada məhkəmə gedir. Nə məhbus var, nə valideyn var. Hara eləyirlər bu məhkəməni? Divarımı, göyəmi, yerəmi? Mən tələb edirəm bu uşaqlara bəraət verilsin, bu uşaqlara əf düşsün, bu uşaqların günahı yoxdur, 11 nəfər uşaq, anaları, bacıları, zülümlə, mən pensiyadırım qızım, mən pensiya kartına onları saxlayıram hələ.